Huşə Peyğəmbərin kitabı. Fəsil 1. Bu Rəbbin sözüdür ki, Yahuda padişahları Üziyya, Yotam, Axaz, Xizqiya və İsrail padişahı Yehoaş oğlu Yerobamın dövründə Beeri oğlu Huşəə nazil oldu. Rəbb Huşəin vasitəsilə danışmağa başlayarkən ona belə dedi. Get, fahişə bir arvad al və ondan zina uşaqların olsun. Çünki ölkənin xalqı Rəbdən üz döndərib ona hədsiz xəyanət edir. Huşə gedib Diblaymin qızı Gomeri özünə arvad aldı. Gomer boylu olub ona bir oğul doğdu. Rəbb Huşəyə dedi, onun adını Yizreel qoy. Çünki əngərib mən Yizreeldə tökülən qanın cəzasını Yeyho nəslinə çəkdirəcəyəm və İsrail nəslinin padişahlığına axır qoyacağam. Həmin gün Yizreel dərəsində İsrailin kamanını qıracağam. Qomercinə boylu olub bir qız doğdu. Rəbb Huşəyə dedi, onun adını Lo-Roxama qoy. Çünki mən daha İsrail nəslinə mərhəmətli olmayacağam ki, onları bağışlayım. Amma Yahuda nəslinə mən mərhəmət göstərəcəyəm və onları kaman, qılınc, müharibə, atlar və atlılar vəsiləsi ilə yox, onların Rəbb tarısı vəsiləsi ilə xilas edəcəyəm. Qomer, Lo-Roxamanı süddən kəsən vaxt cinə boylu olub bir oğul doğdu. Rəbb dedi, onun adını Lo-Əmmi qoy. Çünki siz mənim xalqım deyilsiniz, mən də sizin tarınız deyiləm. Ancaq İsrail övladları dəhəz qumu kimi sayısız hesabsız olacaq. Onlara siz mənim xalqım deyilsiniz deyilən yerdə, siz var olan tarının övladısınız deyiləcək. Yahuda və İsrail övladları bir yerə yığırıb özlərinə vahid başçı təyin edəcək. Onlar ölkədən çıxacaqlar, çünki Yizreel günü möhtəşəm bir gün olacaq. Fəsil 2. Qardaşlarınızı əmmi deyib çağırın. Başlayın ananızın ziddinə olan davanı başlayın. Çünki o mənim arvadım deyil, mən də onun əri deyiləm. Qoy üzündə görünən fahişəliyi, sinələrinin arasında olan fahişəliyi atsın. Yoxsa onu çıl-çılpaq soyundurub, lüt anadan gəlmə edəcəyəm. Mən onu səhra kimi, quru torpaq kimi edəcəyəm, susuzluqdan öldürəcəyəm. Onun balalarına da rəhm etməyəcəyəm, çünki onlar zina övladıdırlar. Onların anası fahişəlik etdi. Onlara boylu qalan arvad rəzillik etdi. Çünki dedi, oynaşlarımın dalınca gedəcəyəm. Çörəyimi verən, suyumu verən, yunumu verən, kətanımı verən, zeytun yağımı və içkimi verən onlardır. Buna görə də bax, onun yolunu tikanlarla kəsib, qabağına hasar çəkəcəyəm, elə ki, öz yolunu tapa bilməyəcək. Oynaşlarının dalınca gedəcək, lakin onlara çatmayacaq, onları axtaracaq, amma tapmayacaq. O zaman deyəcək, qoy öz əvvəlki ərimin yanına qaydım, çünki o vaxt halım indikindən yaxşı idi. Amma o bilmirdi ki,
ona taxılı, təzə şərabı, zeytun yağını verən mənəm. Və əl bütü üçün sərf etdikləri qızıl gümüşü çoxaldan mənəm. Buna görə də məhsul vaxtında taxılımı, öz mövsəmində təzə şərabımı geri alacağam. Çılpaqlığını örtmək üçün ona verdiyim yunu və kətanı əlindən alacağam. Sonra oynaşlarının qabağında onun ayıbını üzə çıxardacağam. Kimsə onu əlimdən qurtara bilməyəcək. Onun bütün şadlıqlarına, bayramlarına, təzə ay mərasimlərinə, səbbət günlərinə və bütün təntənəli yığınaqlarına axırı qoyacağam. Meynələrini, əncir ağaclarını məhv edəcəyəm. O, bunlar barədə deyirdi, bu oynaşlarımın mənə verdiyi ücrətdir. Bağlarını tikanlığa çevirəcəyəm. Vəhşi heyvanlar onları yiyəcəklər. Bəəl bütlərinə buxur yandırdığı günlər üçün onu cəzalandıracağam. O vaxt güşvaralar və cəvahiratla özünü bəzəyərək oynaşlarının dalınca getdi. Lakin məni yaddan çıxartdı. Rəbb belə buyurur. Buna görə də bax, mən onu dilə tutub səhraya aparacağam, onunla mehriban danışacağam, orada ona üzüm bağlarını verəcəyəm. Akor dərəsini ümid qapısına çevirəcəyəm. Cavanlıq günlərində olduğu kimi, Misir torpağından çıxdığı gün kimi orada nəğmə oxuyacaq. Rəbb buyurur, həmin gün mənə, mənim ərim deyəcəksən. Artıq mənim bəəlim deməyəcəksən. Çünki bəəl bütlərinin adlarını dilindən siləcəyəm. Elə ki, onların adı bir daha yada salınmayacaq. O gün sənin üçün çöl heyvanları ilə, göy quşları ilə, yerdə sürünənlərlə əhd kəsəcəyəm. Ölkədən kamanı, qılıncı, müharibəni götürəcəyəm. Səni əmin-amanlıqda yatırdacağam. Səni əbədi olaraq özümə nişanlayacağam. Salihliklə, ədalətlə, mehribanlıqla, şəfqətlə səni özümə nişanlayacağam. Səni sədaqətlə özümə nişanlayacağam və sən Rəbbi tanıyacaqsan. Rəbb buyurur, o gün cavab verəcəyəm, göylərə cavab verəcəyəm, onlar da yerə cavab verəcəklər. Yer taxıla, təzə şəraba və zeytun yağına cavab verəcək. Onlar da Yizreelə cavab verəcəklər. Xalqımı ölkədə özüm üçün əkəcəyəm. Mərhəmət tapmış olana da mərhəmət görsədəcəyəm. Xalqım deyil dediyimə, xalqım olmayana siz xalqımsınız deyəcəyəm. Onlar da mənə tarımızsan deyəcəklər. Fəsil 3. Rəbb cinə mənə dedi, get cinə də başqa birinin sevdiyi arvadı ki, fahişədir sev. Necə ki, Rəbb İsrail övladlarını sevir. Gərçi onlar başqa Allahlara üst tutub, bunlara təqdim edilən kişmiş lavaşalarını sevirlər. Mən də arvadı özüm üçün 15 gümüş şekel arpaya satın aldım. Ona dedim, uzun müddət mənim yanımda qalacaqsan, zina etməyəcəksən, başqa bir kişi ilə olmayacaqsan, mənimlə də olmayacaqsan. Ona görə ki, İsrail övladları uzun müddət padişahsız və başçısız qalacaqlar və qurban və müqəddəs sütun, efod və ev bütləri olmadan yaşayacaqlar.
Sonra İsrail övladları dönüb özlərinin Tanrısı Rəbbi və padişahları Davudu axtaracaqlar. Axır günlərdə, lərzə içində Rəbbə və onun xeyirxahlığına tərəf gələcəklər. Fəsil 4. Ey İsrail övladları, Rəbbin sözünü eşidin. Çünki bu ölkədə yaşayanlarla Rəbbin davası var. Bu yerdə nə sədaqət qalıb, nə məhəbbət, nə də Tanrını tanımaq. Lənət, yalan, qətl, oğurluq və zina hər yerə yayılıb. Qəddarlıq edib qan üstünə qan tökürlər. Bundan ötürü ölkə yas tutur. Orada yaşayan hər kəs solub. Çöl heyvanları da, göy quşları da, hətta dəhənizdəki balıqlar da məhv olur. Ancaq heç kəs dava etməsin, heç kəs başqasını təqsirləndirməsin, çünki sənin xalqın kahinlə çəkişənlərə bənzəyir. Sən gündüz hellənəcəksən, Peyğəmbər də gecə səninlə birlikdə. Sənin ananı məhv edəcəyəm. Xalqım mərifətsizlikdən məhv olur. Sən mərifəti rədd etdiyin üçün mən də səni rədd edəcəyəm ki, bir daha mənə kahinlik etməyəsən. İndi ki, öz tarının qanununu yaddan çıxardıbsan, mən də sənin balalarını yaddan çıxardacağam. Nə qədər çoxaldılar, mənim ziddimə o qədər də çox günah etdilər. Onların izzətini rüsvayçılığa çevirəcəyəm. Xalqımın günahı ilə bəslənirlər. Onların təqsirinə can atırlar. Xalqın başına gələn, kahinin də başına gələcək. Tutduqları yol üçün onları cəzalandıracağam, əməllərinin əvəzini onlara verəcəyəm. Yiyəcəklər, amma doymayacaqlar. Fahişəlik edəcəklər, amma çoxalmayacaqlar, çünki onlar Rəbbi tərk edib ona məhəl qoymurlar. Zina, köhnə və təzə şərab onların fəhmlərini başlarından çıxardıb. Xalqım ağac tikəsindən məsləhət axtarır, əsaları onlara məşvərət verir. Çünki fahişəlik ruhu onları azdırıb, fahişəlik etməklə özlərinin tarısından ayrılıblar. Dağların başında qurban kəsirlər. Təpələrdə palıd, sepidar və çöl püstəsi altında kölgələri gözəl olduğu üçün buxur yandırırlar. Buna görə də qızlarınız fahişəlik edirlər, gəlinləriniz də zinakardırlar. Fahişəlik edən qızlarınızı, zina edən gəlinlərinizi cəzalandırmayacaq. Çünki kişilər özləri də fahişələrlə oynaşırlar. Büt məbədlərinin fahişələri ilə birlikdə qurban kəsirlər. Buna görə də dərrakəsiz xalq məhv olacaq. Ey İsrail, gərçi sən fahişəlik edirsən, heç olmasa qoyma Yəhuda təqsirkar olsun. Gilqala girməyin. Beyt Avenə çıxmayın, var olan Rəbbin haqqı üçün deyib and içməyin. Bəli, İsrail inadkar bir büzov kimi inad edir. İndi Rəbb onları otlaqda quzu otaran kimi necə otarsın?
Efraim bütlərindən yapışıb, burax onu. Onlar içkiləri qurtarandan sonra özlərini fahişəliyə verirlər. Onların başçıları rüsvayçılığı çox sevirlər. Onları bir yel qanadlarına bürüyüb. Onlar qurbanlarından ötürü utanacaqlar. Fəsil 5. Ey kahinlər, bunu eşidin. Ey İsrail nəsli, diqqətlə eşidin. Ey padişah sarayında olanlar, qulaq verin. Sizin barənizdə hökm çıxarıldı. Çünki siz Mispada bir tələ, Tabor dağına sərilmiş bir tor olubsunuz. Asilər adam öldürməklə məşğuldurlar. Amma mən onların hamısını tənbih edəcəyəm. Efraimi tanıyıram. İsrail məndən gizli deyil. Çünki indi sən fahişəlik edibsən, ey Efraim, İsrail də nəcislənib. Əməlləri qoymur ki, onlar özlərinin tarısına tərəf geri dönsünlər. Çünki içlərində fahişəlik ruhu var, Rəbbi də tanımırlar. İsrailin təkəbbürü özünün ziddinə şəhadət verir. İsraillə Efraim təqsirlərindən ötürü hellənib. Yahuda da onlarla birlikdə hellənir. Qoyun keçiləri ilə, mal heyvanları ilə Rəbbi axtarmağa gedəcəklər. Amma tapmayacaqlar, çünki Rəbb onları tərk edib. Onlar Rəbbə xəyanət ediblər. Çünki biz uşaqlar doğublar. İndi təzə ay mərasimi onları zəmiləri ilə birlikdə yeyib udacaq. Gibada kərənay çalın. Ramada şeypur çalın. Beyt Avəndə car çəkin. Arxana bax, ey Benyamin. Efraim cəza günündə viran olacaq. Bu yəqin sözü İsrail qəbilələri arasında elan edirəm. Yahuda başçıları sərhəd daşı dəyişənlər kimi olublar. Qəzəbimi sel kimi onların üstünə tökəcəyəm. Efraim zülm altına getdi, hökmlə əzildi, çünki istəyərək boş şeylərin dalına düşdü. Mən Efraimlilərə cüvə kimiyəm, Yahuda nəsli üçün küf kimiyəm. Efraim naxoşluğunu, Yahuda yarasını gördükdə, Efraim Aşura getdi. Böyük padişahdan kömək istədi, amma o sizə şəfa verə bilməz, yaranızı sağaltmaz. Çünki mən Efraimlilərə bir şir kimi, Yahuda nəsli üçün cavan bir aslan kimi olacağam. Mən onu parçalayıb gedəcəyəm, sürüyəcəyəm və kimsə əlimdən qurtarmayacaq. Sonra qayıdıb öz məskənimə gedəcəyəm. O vaxtacaq ki, özlərini günahkar sayaraq mənim hüzurumu axtaracaqlar. Bəlaya düşəndə qeyrətlə məni axtaracaqlar. Fəsil 6. Gəlin Rəbbə qaydaq. Çünki bizi o parçalayıb, lakin bizə şəfa verəcək. O bizi yaralayıb, amma yaramızı sarıyacaq. 2 gün sonra bizi yaşadacaq, 3-cü gün bizi dirildəcək ki, onun huzurunda yaşayaq.
Gəlin Rəbbi tanıyaq, onu tanımağa qeyrət görsədək. Onun çıxışı günəşin tülusu kimi yəqin olacaq. Yağış kimi, torpağı sulayan yaz yağışı kimi yanımıza gələcək. Ey Efraim, sənə nə edim? Ey Yahuda, bəs sənə nə edim? Çünki vəfanız səhər dumanı, erkən uçub gedən şeh kimidir. Buna görə də onları peyğəmbərlər vasitəsilə parçalamışam. Ağzımdan çıxan sözlərlə öldürmüşəm. Sizin üstünüzə hökmlərim nur kimi çaxır. Çünki mən qurbandan yox, vəfadan xoşlanıram. Yandırma qurbanlarından çox Tanrını tanımağınızı istəyirəm. Ancaq onlar Adəm kimi əhdi pozublar. Orada onlar mənə xəyanət ediblər. Gilad şər adamların şəhəridir, qan izləri ilə doludur. Hərami dəstələri necə insan üçün kəminə yatırlar. Kahin dəstələri də şekemə gedən yolda adam öldürürlər. Bəli, onlar xəbislik edirlər. İsrail nəslində qorxulu bir şey görmüşəm. Efraim fahişəliyə batıb, İsrail özünü nəcisləyibdir. Ey Yahuda, sənin üçün də bir biçin günü təyin edildi. O zaman ki, mən xalqımı əsirlikdən qaytarıram. Fəsil 7. İsrailə şəfa vermək istədiyimdə, Efraimin günahları, Samirənin pislikləri ortaya çıxır. Çünki hilə ilə rəftar edirlər. Evlərə oğru girir, küçədə hərami dəstəsi soyğunçuluq edir. Ürəklərində düşünmürlər ki, mən onların bütün pisliklərini yada salıram. İndi əməlləri onları dövrələyib gözümün qabağındadırlar. Padişahı pislikləri ilə, başçıları yalanları ilə sevindirirlər. Hamısı zinakardırlar. Çörək pişirənin yanan təndiri kimidirlər. Yoğrulan xəmir acıyana qədər, təndirçi odunu qurlamağa ehtiyac görmür. Padişahımızın ad günündə başçılar şərabın istisindən naxoşladılar. Padişah da istehzaçılarla əl-ələ verdi. Kəmində yatarkən ürəkləri kürə kimi qızar, qəzəbləri bütün gecə tüstülənər, səhərdə alovlu od kimi yanar. Onların hamısı kürə kimi qızmışdır. Öz hakimlərini yandırıb yaxarlar, bütün padişahları yıxılıb, heç biri məni çağırmır. Efraim başqa xalqlara qarışır. Efraim bir üzü qızarmayan fətir kimidir. Onun gücünü özgələr yeyir, amma o bilmir. Saçına ağ düşüb, lakin o bilmir. Gərçi İsrailin təkəbbürü onun ziddinə şəhadət verir, hələ də özlərinin tarısı Rəbbə tərəf dönməyiblər. Bütün bunlar üçün onu axtarmayıblar. Beləcə Efraim səfeh olub. Dərrakəsiz bir göyərçin kimi olub. Gah Misirliləri çağırırlar,
gah Aşora gedirlər. Onlar gedən zaman mən onların başına torumu atacağam. Göydəki quşlar kimi onları vurub yerə salacağam. Məclislərində elan olunduğu kimi onları tənbih edəcəyəm. Vay onların halına, çünki məndən uzaqlaşıblar, başlarına həlakət gəlsin. Çünki mənim ziddimə üsyan ediblər. Mən istəyirdim ki, onları qurtarım, amma onlar mənim haqqımda yalan danışırlar. Yataqlarının içində ulayan vaxt, ürəkdən mənə bağırmırlar. Taxıl və təzə şərab üçün bir yerə yığırırlar, məndən üz döndərirlər. Gərçi onları mən yetişdirdiyim qollarına güc verdim, lakin hələ də mənim ziddimə şər qururlar. Dönürlər, lakin ucalarda olana tərəf yox. Hədəfi əyri vuran kaman kimidirlər. Dillərinin arsızlığı üzündən başçıları qılınc ağzına düşəcək. Misir ölkəsində kinayə hədəfi olacaqlar. Fəsil 8. Kəranay çalmağa hazırlaş. Rəbbin evinin üstünə düşmən hazırdır ki, kərkəs kimi hücum çəksin. Çünki İsraillilər mənim əhdimi pozublar, mənim qanunuma asi çıxıblar. Onlar mənə bağırırlar, tarım, biz İsraillilər səni tanıyırıq. İsrail yaxşılığı rədd edib. Düşmən onu təqib edəcək. Özlərinə padişah qoydular, amma mənim vasitəmlə yox. Mən bilmədən özlərinə başçılar seçdilər. Özlərinə qızıl və gümüşlərindən, ölümlərinə yol açan bütlər düzətdilər. Ey Samirə, sənin dana bütünü rədd etmişəm. Mənim qəzəbim onların ziddinə alov çəkir, nə vaxta qədər məsum olmayacaqlar. Çünki bu büt İsrailin işidir. Usta biri onu düzəldib, ona görə də tarı deyil, Samirədəki dana bütü tikə-tikə olacaq. Onlar yel əkirlər, tufan biçəcəklər. Sümbül bitirməyən buğda un verməz, versə də yadlar onu udar. İsrail udulmuşdur. İndi onlar millətlər arasındadırlar, heç kəsin bəyənmədiyi bir qab kimi olublar. Onlar tək gəzən vəhşi eşşək kimi Aşorun tərəfinə gediblər. Efraim ücrətlə özünə oynaşlar tutub. Hətta əgər millətlər arasında ücrətlə oynaş tutsalar da, mən indi onları bir yerə yığacağam. Onlar padişahın və başçıların zülmündən azalmağa başlayacaqlar. Efraim günah təxdimi üçün çoxlu qurbancah tikdiyinə görə bunlar onun günaha batan qurbancahları olub. Gərçi onlar üçün çoxlu qanun yazdım, amma onlar bunları yad bir şey hesab etdilər. Mənə kəsilən qurbanlara gəlincə, əti mənə qurban gətirib özləri yeyirlər. Rəbb onlardan razı deyil. İndi onların təqsirlərini yada salacaq, günahkarlarını cəzalandıracaq. Onlar Misirə qaydacaqlar. Çünki İsrail yaradanını yaddan çıxardıb,
özünə saraylar tikib. Yahuda da çoxlu qalalı şəhərlər bina edib, lakin mən onun şəhərlərinə od yağdıracağam ki, saraylarını alov yesin. Fəsil 9. Ey İsrail, sevinmə. Başqa xalqlar kimi şadlıqdan atılıb düşmə. Çünki fahişəli gedibsən, öz tarını unudubsan. Bütün xərmənlərdə fahişəlik müzdünə könül veribsən. Xərmən və üzüm sıxan xalqı doydurmayacaq. Təzə şərab onlara qismət olmayacaq. Rəbbin torpağında yaşamayacaqlar. Efraim Misirə qaydacaq, Aşorda nəcis yemək yiyəcək. Rəbbə təqdim olaraq şərab tökməyəcəklər. Qurbanları ona məqbul olmayacaq. Qurbanlar onlara yas çörəyi olacaq. Onu yiyənlərin hamısı nəcis olacaqlar. Çörəkləri ancaq öz qarınlarını doyuracaq, Rəbbin evinə gətirilməyəcək. Təntənəli bayramda, Rəbbin bayram günündə nə edəcəksiniz? Çünki bax, həlakətdən qaçsalar da, Misir onları yığacaq, Muf onları qəbirə bastıracaq. Onların gümüş xəzinələrini gicə tikən tutacaq, çadırlarında tikan bitəcək. Onların cəza günləri gəlib, haqq hesab günləri yetişib. Qoy İsrail bunu bilsin. Təqsirlərinizin çoxluğundan, düşmənçiliyinizin böyüklüyündən Peyğəmbər əbləh olub, ruhani adam dəliyə dönüb. Peyğəmbər mənim tarımla Efraim üstünə keşik çəkər. Amma onun getdiyi hər yerdə tələ qurulub, tarısının evində düşmənçilik var. Gib'a günlərində olduğu kimi, onlar özlərini olduqca fəsada çəkiblər. Tarı onların təqsirlərini yada salacaq, günahları üçün onları cəzalandıracaq. Səhrada üzüm tapan kimi mən İsraili tapdım. İlk dəfə məhsul verən əncir nobarı kimi mən atalarınızı gördüm. Amma onlar Bəəl-Peora çatdıqlarında özlərini rüsvayçı bütlərə vəqf etdilər. Özləri də sevdikləri şeylər kimi iyrənc oldular. Efraimin cəlalı bir quş kimi uçub gedəcək. Nə doğum olacaq, nə boyluluq, heç kəs də hamilə olmayacaq. Uşaqlarını böyütsələr də, ölümlə balalarını əllərindən alacağam. Onları kimsəsiz qoyacağam. Mən onları tərk etdikdə, vay onların hallarına. Efraim necə ki görmüşdüm, Sur şəhəri kimi gözəl bir yerdə məskən salmışdı. Amma Efraim öz övladlarını cəlladın qabağına çıxardacaq. Onlara ver, ya Rəbb. Onlara nə verəcəksən? Onlara uşaq salan bətn, südsüz döşlər ver. Rəbb deyir, onlar bütün pisliyi Gilgalda edirlər. Doğrudan da orada onlardan nifrət etdim. Etdikləri pis əməllərdən ötürü onları evimdən qovacağam. Artıq onları sevməyəcəyəm. Bütün başçıları asidirlər. Efraim vurulub, kökləri quruyub,
Onlar bar verməyəcəklər, əgər doğsalar da bətinlərinin əziz barını mən ölümə verəcəyəm. Tarım onları rədd edəcək, çünki ona qulaq asmayıblar, millətlər arasında sərgərdan gəzəcəklər. Fəsil 10. İsrail bir qollu budaqlı meynədir ki, özünə bol-bol bar gətirir. Barı artdıqca daha çox qurbancaqlar tikdi. Torpağı bərəkətli olduqca daha gözəl müqəddəs sütunlar qurdular. Onların ürəkləri yalanla doldur. İndi gərək xatalarının cəzasını daşısınlar. Rəbb onların qurbancaqlarını dağıdacaq, müqəddəs sütunlarını sındıracaq. O vaxt onlar deyəcək, bizim padişahımız yoxdur, çünki biz Rəbdən qorxmuruq. Padişahımız olsa da bizim üçün nə edə biləcək? Ancaq boş sözlər danışırlar. Boş andlarla əhd bağlayırlar. Buna görə də məhkəmə işləri şoxumlanmış zəmidəki zəhərli ot kimi böyüyür. Samirə sakinləri Beyt Avendəki dana bütünə görə titrəyirlər. Onun üçün xalqı yas tutur. Onun bütpərəst kahinləri də şivən çəkir, çünki cəlalı ondan ayrılıb. Büt özü Aşora, böyük padişaha xərac aparılacaq. Efraim biyabır olacaq. İsrail aldığı məsləhətdən utanacaq. Samirə və onun padişahı su üstündəki şaxə kimi axıb gedəcək. Avendəki uca yerlərdə olan pərəstişgahlar ki, İsrailin günahı idilər, yox olacaqlar. Onun qurbancaqlarında tikan və qanqal bitəcək. O zaman dağlara deyəcəklər, bizi örtün. Təpələrə də deyəcəklər, üstümüzə yıxılın. Gibada keçirtdiyin günlərdən bəri günah edibsən, ey İsrail. Orada öz işlərini davam etdiriblər. Məgər müharibə haqsızlıq övladlarını Gibada yaxalamaz? Mən istədiyim zaman onları tənbih edəcəyəm. Xalqlar onların ziddinə birləşib, iki qat təqsirlərindən ötürü onları əsir edəcəklər. Efraim tərbiyə verilmiş, taxıl döymək sevən dana kimiydi. Mən onun gözəl boynunu əsirgədim. İndi amma Efraimi yox altına verəcəyəm. Yahuda gərək yer şoxumlasın. Yəqub gərək özü üçün dırmıq çəksin. Özünüz üçün salihli çəkin. Məhəbbət bəhərini bitsin. Dincə qoyulmuş torpağınızı şoxumlayın, çünki Rəbbi axtarmaq vaxtıdır. Elə ki gəlsin və üstünüzə salihlik yağdırsın. Siz şərarət əkibsiniz, zülm biçibsiniz. Yalanın bəhərini yeyibsiniz. Çünki öz yollarınıza, çoxlu cəngavərlərinizə bel bağlayıbsınız. Buna görə xalqınızın içində müharibə gürültüsü qopacaq. Bütün qalalarınız dağılacaq. Necə ki Şəlmən müharibə günündə Beyt Ərbəli dağıtdı. Analar uşaqları ilə birlikdə
yerə çırpılıb parçalandılar. Ey Beyt İl, pisliyinin çoxluğu üzündən səninlə də belə rəftar ediləcək. Səhər açılanda İsrail padişahı büsbütün həlak olacaq. Fəsil 11. İsrail uşaq ikən onu sevdim. Öz oğlumu Misirdən çağırdım. Nə qədər çox çağırıldılar, o qədər çox uzaqlaşdılar. Bəl bütlərinə qurban kəstilər, oyma bütlərə buxur yandırdılar. Amma hələ də Efraimə yeriməyi mən öyrətdim. Onları qollarım üstünə aldım. Ancaq bilmədilər ki, onlara mən şəfa verdim. Onları mehribanlı qipləri ilə, məhəbbət bağları ilə çəkdim. Onlar üçün çənələrindən yoğu qaldıran bir kəs oldum. Əyilib onlara yemək verdim. Misirə qayıtmayacaqlar, lakin Aşur onlara padişah olacaq. Çünki onlar mənə dönməyə imtina etdilər. Şəhərlərinin içində qılınc fırlanacaq. Onların dərvaza çəftələrini qıracaq, fitnələri üzündən onları yeyib udacaq. Xalqım məndən uzaqlaşmaq üçün qərarlıdır. Ucalarda sakin olanı çağırsalar da, onları heç vaxt qaldırmayacaq. Ey Efraim, səni necə əldən verə bilərəm? Ey İsrail, səni necə təslim edə bilərəm? Ədmaya etdiyimi sənə necə edə bilərəm? Səni necə Seboim kimi edə bilərəm? Sinəmdə ürəyim alt-üst olur, şəfqətim alovlanır. Mən alovlanan qəzəbimi tökməyəcəyəm, Efraimi bir daha məhv etməyəcəyəm, çünki mən tarıyam, insan deyiləm, aranızda müqəddəs olanam, qəzəblə üstünüzə gəlməyəcəyəm. Onlar aslan kimi nərə çəkən Rəbbin dalısıca gedəcəklər. O, nərə çəkəndə övladları qərbdən titrəyərək gələcək. Misirdən quşlar kimi, Aşur ölkəsindən göyərçinlər kimi titrəyərək gələcəklər. Onları evlərində sakin edəcəyəm, Rəbb buyurur. Efraim yalanla, İsrail nəsli hiylə ilə ətrafımı alıb. Lakin Yahuda hələ də tarıya bağlıdır, hələ də müqəddəs olana vəfalıdır. Fəsil 12. Efraim yellə bəslənir. Bütün gün şərq küləyinin dalınca gedir. Yalanı, qəddarlığı artırır. Aşurla əhd bağlayır. Misirə zeytun yağı göndərir. Rəbbin Yahuda ilə davası var. Yəqubu getdiyi yollara görə cəzalandıracaq, əməllərinə görə ona əvəz verəcək. O, hələ ana bətində ikən qardaşının topuğundan tutdu, böyüklük çağında tarı ilə güləşdi. Mələklə güləşib ona qalib gəldi. Ağlayaraq ondan iltifat istədi. O, tarı ilə Beyt İldə görüşdü. Orada tarı onunla danışdı. Rəbb, qoşunlar tarısı Rəbb adında yada salınır.
Buna görə də sən tarına dön. Məhəbbət və ədaləti yerinə yetir. Həmişə tarını gözlə. O tacirdir. Əlindəki aldadıcı tərəzi ilə aldatmağı sevir. Efraim deyir, doğrudan da mən varlıyam, özüm üçün sərvət yığmışam, çəkdiyim bütün zəhmətlərdə günah sayılacaq bir təqsir məndə tapa bilməyəcəklər. Lakin səni Misirdən çıxardan tarın Rəbb mənəm. Bayram günlərində olduğu kimi səni cinə öz çadırlarında sakin edəcəyəm. Mən nəbilərlə danışdım, çoxlu röya göndərdim. Peyğəmbərlərin dilindən məsəllər dedim. Gilad xalqı təqsirlidir. Doğrudan da yaramazdır. Gilqalda camışları qurban kəsirlər. Onların qurbangahları şoxumlanmış zəmidəki daş qalaqları kimidir. Yaqub Əram torpağına qaçdı. Orada İsrail arvad üçün qul oldu. Arvada görə qoyun quruqçusu oldu. Rəbb İsraili bir peyğəmbər vasitəsilə Misirdən çıxartdı. Bir peyğəmbər vasitəsilə onu qorudu. Efraim tarını bərk qəzəbləndirib. Ona görə də tökdüyü qanın təqsiri öz boynunda olacaq. Onun pərverdigarı onun rüsvayçılığını özünə qaytaracaq. Fasil 13. Efraim danışanda hamı titrəyirdi. İsraildə ucalmışdı. Amma Bəələ sığınıb günaha batanda məhv oldu. İndi günah üstünə günah edirlər. Gümüşlərindən özlərinə tökmə bütlər, məharətlə düzəlmiş bütlər düzəldirlər. Hamısı usta işidir. Onlar barədə deyirlər, qurban gətirən adamlar danaları öpsünlər. Buna görə də səhər dumanı kimi, erkən uçub gedən şeh kimi, xərməndə sovrulan saman çöpü kimi, bacadan çıxan tüstü kimi olacaqlar. Ancaq səni Misirdən çıxardan tarın Rəbb mənəm. Sən məndən başqa tarı tanımamalısan və məndən başqa xilaskar yoxdur. Mən idim ki, sənə çöldə, quraq torpaqlarda göz qulaq olmuşdum. Onları kökətdiyimə görə doydular. Doyandan sonra onların ürəyi kibirləndi. Buna görə də məni yaddan çıxartdılar. Buna görə mən onlara bir aslan olacağam. Pələng kimi yol kənarında kəmində duracağam. Balaları oğurlanmış ayı kimi onlara hücum çəkəcəyəm. Ürəklərinin pərdəsini yırtacağam. Dişi aslan kimi onları yeyib qurtaracağam. Vəhşi bir canavar onları parçalayacaq. Ey İsrail, mənə köməkçinə zid çıxmağın səni ölümə aparır. İndi padişahın haradadır ki, bütün şəhərlərində səni xilas etsin? Hakimlərin haradadır? Sən ki, onlar barədə deyildin, mənə bir padişah ver, başçılar ver. Qəzəbim içində sənə padişah verdim, qeyzim içində onu götürdüm. Efraimin təqsiri bir-birinin üstünə qalanıb, günahı ambara qoyulub.
Efraimin anadan doğulma vaxtının ağrıları tutub. Lakin o ağılsız oğuldur. Çünki vaxtı çatanda bətindən çıxmaya ləngiyir. Aya onları ölülər diyarının əlindən qurtarım, onları ölümdən xilas edim. Ey ölüm, bəlaların hanı? Ey ölülər diyarı, sancmağın hanı? Şəfqət gözümdən gizlidir. Efraim öz qardaşları arasında barlı bəhərli olsa da, şərq yeli, səhradan qalxan Rəbbin küləyi gələcək, onun bulağı quruyacaq, çeşməsinin suyu kəsiləcək, bütün qiymətli şeylər xəzinəsi qarət olunacaq. Samirə xatasının cəzasını çəkəcək, çünki tarısına asi oldu. Onlar qılınc ağzına düşüb öləcəklər. Balaları yerə çırpılıb parçalanacaq, hamilə arvadlarının qarnı yarılacaq. Fəsil 14. Tanrın Rəbbə dön, ey İsrail. Çünki təqsirlərindən ötürü yıxılıbsan. Özünüzlə sözlər götürün və Rəbbə dönün. Ona belə deyin. Bütün təqsirlərimizi bizdən götür. Bizi yaxşılıqla qəbul et. Camışlar yerinə ağzımızdan çıxan şükürləri təqdim edirik. Aşor bizi xilas etməyəcək. Atların belinə minməyəcəyik. Artıq əl işlərimizə tarımız deməyəcəyik. Çünki yetim səndən mərhəmət görəcək. Onların dönüklüyünə əlac verəcəyəm. Onları ürəkdən sevəcəyəm. Çünki qəzəbim onlardan vaz keçib. Mən İsrailə şeh kimi olacağam. O, zambaq kimi çiçək açacaq. Lobnan sidri kimi kök atacaq. Qollu budaqlı olacaq. Zeytun ağacı kimi gözəl olacaq. Lobnan sidri kimi ətir saçacaq. Adamlar cinədə kölgəsi altında oturub buğda kimi cücərəcəklər. Meynə kimi çiçəklənəcəklər. Şöhrətləri Lobnan şərabı kimi olacaq. Efraim deyəcək, artıq bütlər nəyimə gərəkdir? Mənəm ki, sənin səsini eşidib səni qoruyuram. Mən həmişə yaşıl şam ağacı kimiyəm. Sənin bar verməyin məndən gəlir. Kim hikmətlidir bu sözləri dərk etsin? Kim dərrakəlidir bunları başa düşsün? Çünki Rəbbin yolları düzdür. Salihlər o yollarla gedirlər, lakin asilər o yollarda büdrəyirlər.